Değil sağ ol Aşrıf. Sabah gel. Rayona gelsen, para gelsen, mənə fərq eləmir. Vaxtı vaxtında burada olursan. Bilmək olmaz, ola bilər akşam yığdım sənə, yarışa gəldim. Bilmək olmaz. Ona görə... Para yığdım biz mənə yarışa gəldim. Yarın, təqiq bilmirəm. Nənəm deyə bizim, nənəm deyə bizim. Davay, her an telefonun açıq olsun. Evet.